Azərqaz Istehsalat Birliği 2021-2022-ci illərin payız-qış mövsümünə hazırlıq işlərini davam etdirir. Sabirabad rayonunun Muğan prospektində istismar müddəti başa çatmış, diametri 159 mm olan yeraltı qaz xətti, yerüstü qaz xətti ilə əvəz edilir. Muğan prospekti və Bulaqlı kəndinə əhatə edəcək yerüstü qaz xətti hazır olduqdan sonra 698 abonentin və qeyri-istehlakçıların qaz təchizatı xeyli yaxşılaşacaq. 1400 metr uzunluğunda çəkilən yeni qaz xətti payız-qış mövsümündə təbii qazın normal rejimdə verilməsinə imkan yaradacaq. Sabirabad rayonu kür ətrafı ərazidə yaşayan 1700 abonentin də qaz təchizatı xeyli yaxşılaşdırılıb. Rayonun Şərifzadə küçəsindən Eldar Qəmbərov küçəsinə 628 metr uzunluğunda müxtəlif diametrli əlaqələndirici xətt çəkilib. Sabirabad rayonunda Şərifzadə küçəsi ilə Eldar Qəmbərov küçəsində əlaqələndirici 159 mm qaz xəttin çəkiliş işləri aparılıb. Bu xəttin çəkilişindən sonra kür qarında yaşayan əhalinin qaz təchizatının təminatı daha da yaxşılaşacaq. Çəkilişin 594 metri, 159 metri polad boru vasitəsilə çəkilib, 34 metri isə polietilen, 160'lı polietilen borularla çəkilmişdir. İşlər artıq yekunlaşma üzrədir, hal-hazırda qoşma işləri aparılır. Bundan başqası Qovşan kəndində yerləşən qaz paylayıcı stansiyadan 1991-ci ildə çəkilmiş qaz xəttinin əvəzlənməsi işləri də həyata keçirilir. Diametri 219 mm olan şəhərin dairəvi orta təzyiqli qaz xəttinin korroziya uğramış 450 metr hissəsinin yenilənməsi yekunlaşıb. Sabirabadda 2300 metrlik istismar müddəti başa çatmış digər qaz xətti də təmir olunur. Belə ki, mövcud borunun 1700 metri polietilen, 600 metri isə polad boru ilə əvəzlənərək yenilənir. Tədbirlər planına əsasən 159 mm qaz xəttinin 1400 metrəsi dəyişilmək nəzərdə tutulub. Artıq 1200 metrəsi tərəfimizdən köhnə xətlərin dəyişdirilib. Əhalinin qaz təchizatının yaxşılaşdırılması üçün bu işlər nəzərdə tutulub. Ayın axırınacan qalan 200 metrə tərəfimizdən çəkiləcək. Yeni xətt tam hazır olduqdan sonra 6000 abonentin qaz təchizatı xeyli yaxşılaşdırılacaq. Qeyd edək ki, görülən işlər Azərqaz İstehsalat Birliyinin Təmir Tikinti İdarəsi tərəfindən həyata keçirilir.